Mən Ağayev Əfqanın babalı oğlu, Lerik şəhərində doğulmuşam. Həmin kim oldunuz? Ağayev Əfqan babalı oğlu. Buyurun. Deməli, Melarasiyadan Hayatvani Sotan plana düşdüyünə görə icra hakiminə çağırıldım. İcra hakiminin müavini Cəlil müəllim xahiş elədi ki, prezident gəlir rayonumuza, işimiz gecikir, sən icazə ver. Obyektdə başlasınlar tikintiyə. Yəni nə tikintisi aparırlar burada? Su anbarı tikintisini aparırlar da. Su anbarı üçün tikinti aparırlar. Bəli. Biz aprel ayına kimi, 13 aprel ayına kimi, deməli, bu sənədləşməni, haqq-hesabı, pulu verəcəyik sənə. Həm də mənə iş boyuna aldılar. İndi 2 aprel ayıdır, gəlir, keçir. Nə pulum var, nə işə götürüblər məni. Əslində, 2 ay işlədim, 8 aya kimi işlədim. Verdiyi pulları deyirlər ki, torpağın pulu olsun. Əmək haqqı bu? Əmək haqqımı torpağın hesabı ilə silinsin deyəm. Belə bir məsələ. Siz bu sahədə nə işlə məşğul idiniz? Bu deyirsiniz, həyat yanı sahə? Mən həyatım, həyatanın sahəm idi. Əkinim vardı, ağaclarım vardı, tövləm vardı, quyum vardı. Hamısı məhvoldu, getdi. Hamısı aqlaşdırılır Melarasiya tərəfindən. Nümayən, bizim Malədənin nümayəndəsi ilə hamısının bir yerdir. Bəs harasa şikayət edirsiniz ki, sizin məhz belə haqqınız deyil? Cəlil müəllimə də eləmişəm bizim icra nümayəndəsinə. O da deyir ki, mənli deyir, onlarıqdır. Ya onlarıqdır, Melarasiyalıqdır, ya da ki, məhkəməliydi. Melarasiya da deyir ki, hara gedirsən, get ki, məndən mənə şikayət edəcəksən, deyir. Qalmışı belə, elə bir vətəndaş deyir Azərbaycanın. Amma görünür ki, uzun müddəti burada tikinti dayanıb. Tikinti dayanıb, özə bu tərəfləri hamısı uçurumdur. Körpü uşaqlar var, axşaya gedən var, məktəbə gedən var, oynayan var. Bu vəziyyətdə baxımsızlıqdır. Qorxulu bir şəraitdir. Təşəkkür.